Bəli dostlar, sizə pis xəbərlə bölümlər biz bildiğiniz kimi My Child Deliverance diye bir oyun oynuyorduk. Ve o oyun səhər girdiyimdə mənə başdan verir, qutarıbdı. Mən yəni nə deyim? Söz demirəm. Yəni, sözüm yoxdur. Bu oyunun davamı pullandır. Deyir ki, gərəsən buna money verməlisən oynamaq üçün. Biz yenə də qısa bilə video çəkək. Məktəb də yoxdur. Mən ən axırıncı oynadığımda harası buradan o yana deyəsən getmişdim, getməmişdim, bilmirəm, amma pis oldum eynəsə. A, sən indi gəlib tutuşubu dişləyəcək. Karnenin rəsimlərinə baxacağam. Nə yaxşı. Karenin uşaqlığındakı şəkil. O qaqasellə 20 yanvarda arxa saçı uzun qaqasellərə bir də çalkallara oxşayır. Biraz. Qələm qabı. Bir dənə siz Allah bu gök quşağının rəsminə baxın. Gök quşağı bunu görsə Allah qıda nə deyim. Bu da səndən axırıncı fotoğrafımızdır. Niyə? Çünki bəli, 14 yaşına çıxdın. Əməlli yaşın oldum. Daha artıq sənə deyəcəyim söz. Az bas bayra da day. Pul çatışmır. Sunka sunka deyə deyə. Mənə nə qədər yorulmuşam. Getdim sənə görə bax gör sunka aldım. İndi onun pulunu ver, davay. Çıx. Çıx bara. Baxın. Sunka qoydu. Gələn bir daha gəlmir. Hoppa! Gələ çıxar. Sıpık herifler. Ne yaptığınızı biliyorum. Davay. Zada yuyaq qəşəng bir dənə. Son fotoğrafımız. Vay. Son vaxtlarımızı da çekirik. Ağlayacağım indi. İnan Allaha sevincdən ağlayıram. Çox şükür getdim daha mən ziblə salmaqdan. Sənə görə tükənçidən 20 manat borc almışdım. Geyib xalamın nömrəsini tapıtdı. Xalam iyi xalam. Bir dəqiqə xala nə əlaqəli? Gəlib bana yardım etmək istər misin? Şimdi olmaz xəli. Lütfən az yox. Yaşasın. Hadi gidelim. Vallahi öz o deyirsənsə yaşama. Yəni qalan adamlara da problem çıxartmaq istəmirəm. Pis davranacağım buna. Pis davranacağım. Az kimdi? Bir dənə 100 abunə oldum. Video təzə video. Bu 10.000. O şimdi üzülme. Bence sen de. Yəni bunu da belə bu seriyində onsuz da elə hamısı topsu 2 dənə serim var idi. Yəni bir serim qurtardı. O, bu seriydi. Uyumaya gidebilir miyiz? Get. Sabah durmasan, göz o açanda ışıqlı bir yer görsən, problem yoxdur. Da, işıqları düzəltdirəcəm. Neyse sen indidən mən dediyimi təkrar elə. Əşhədü ən la ilahə illallah. Neyse. Ciddiye eləməyək. Liv ile oynamayı çok seviyorum. Komik olduğumu söylüyor ve garip kelimeleri söylediğimde gülüyorum. Biliyorsun Omi gibi 100% Almanca söğüştü. Kaplumbağa dede. Diyum. Abla da telif versen Allah YouTube'u bırakacak. Onda YouTube'dan telif gələr. Baby yanası. Nefes kesilerek. Bir söz dedim görsən atam mənə çırpasdı. Atam Allah bilərək demədi. Ah. Daha az garip olmaya çalışacağım. Neyse dostlar, bir serinin də sonuna gəldik. Gördüyünüz kimi oyuna girəndə mənə belə bir ekranla qarşıladı. Oynadığınız üçün təşəkkürlər. Hekayəyə devam etmək üçün gözləyin anama deyil, gözləyin gəllə. Bəli, qoymadı ana. Prosto əslində alasıydım. Mam dedi ki, dakika tak pul çıxarsın 100%. Mən bir dənə balaca xala oğlum var. Nəsə eləyikdi, dakika tak pul çıxırdı. Kartımın atası şeydi, əmsi. Yəni atasının da var. Əmsinə də əstəğfurullah. Atasının kartından dakika tak pul çıxırdı. Mam da ki, əgər çıxmasa elə bir şey, qorxuram. Yoxsa verərdim. Neysə. Bu seriyada son oldu. Bu oyun sənin mən canı yiyim. Çox yaxşı mənə davranır. Hələ deyirəm görək verir hesabı. Vermədi şərəfsiz. Neysə. Başqa videoda görüşmək üzrə. Bay bay.